Bağlar. Hara aparırsınız bunları? Bunları hara aparırsınız? Salam. Bunları hara aparırsınız? Sizin açıklama verin de zahmet olmasa. Bunları hara aparırsınız? Bunları hara gönderdiniz? Bugün bir qrup vətəndaş prezident aparatı qarşısında etiraz aksiyası keçirir. Onlar tələb edir ki, Laçın rayon icra başçısı vəzifəsindən azad edilsin. Etirazçılar iddia edir ki, qohumları icra başçısı Agil Nəzərlinin təzyiqlərinə tab gətirməyib və intihar edib. Mən problem yaradmıram, sən yaradırsan ki, qohumu tutmursan. Problem yaradır. Həvəz! Hardan gedirlər? Buna belə dönür. Qaşınqan icra hakimiyyətinin başçısı Agil Nəzərlinin də əlindən hamısı qop deyib, dağıl düşüb bu dizlərə zəhmət. Siz bugün prezident aparatına nə üçün gəlmişsiniz? Prezident aparatına ondan ötürü xanım gəlmişik ki, Laçın rayonunun icra başçısı Agil Nəzərlinin əsarətindən bizi xilas eləsinlər. Laçın rayonunun kreatoru Ağali Əhmədov da Laçın rayonunun icra hakimiyyətindən qoyundan, quzudan alıb, bu boyda cəmatın haqqı, hüququn hamısını təf deyir. Belə şey olar, biz erməni vətəndaşıyıq. Bəli, qəbul olduq, bizə qarşı olan ən böyük hörmətsizliyi gördük də. Bu da ondan irəli gəlir ki, Laçın rayonunun icra başçısı Agil Nəzəri birbaşa. Laçın rayonunun icra başçısı Agil Nəzəri xanım, müraciət edən vətəndaşları hamısını təf deyir. Gördüyünüz bu polis əməkdaşları da heç bir şey görmək qoyur. Mən mərhumun qardaşı. Sizə nə oldu xanım belə? Bəli. Sizə nə oldu? Bəli, qabağınıza qabağını gəlmişsiniz. Qardaşım bir intiharı ilə bağlı. Siz qardaşınızın ad soyadını deyin zəhmət olmasa. Baxışım bu qabil baxışım. Nə zaman intihar etmişdi? 06.12.2019-cu ildə yazılı da qoyub Facebook səhifəsində də. Gəlin zəhmət olmasa kəsin. Şəbəkəsində də canlı yayım eləyib. Orada da bildirib ki, mən Agil Nəzərlinin, Laçınların icra başçısı Agil Nəzərlinin və təhsilin müdürü Nicat Həsənovun əlindən özümü intihar edirəm. Çox saylı məktubların, telegramların, hər bütün dövlət qurumlarına yazıldı. Yazılsa da heç bir cavab almadığından özünü intihar etməkdə yol tapıb. Başqa bir çıxış yolu tapa bilməyib, özünü intihar edib. O formada yazıb, məktubda qoyub, canlı yayım da elibdir, bütün Facebook səhifələrində, YouTube səhifələrində də yayımlanıb. Ancaq bugünkü günə qədər, üçüncü dəfədir prezident aparatında bu işlə bağlı oluruq. Üçüncü dəfədir, hələ indiyənə qədər də onun haqqında heç bir tədbir görülməyibdir. Hələ cinayətkarlar nə saxlanılmayıb, nə də dindirilməyibdir. Hətta bura gəlib qaydandan sonra da nabarud biz orada təzyiqlərə, təqiblərə məruz qalırıq. Orada da hədələnirik. Elə həmin Agil Nəzərli tərəfindən, Nicat Həsənov tərəfindən. Burada həmçinin gələndə də bax bu formada gördüyünüz kimi söylürük, döylürük, qovuluruq. Qoymurlar ki, dərdimizi cənab prezidentə deyək. Xanım, sizə nə olub, nə baş verir? Mənim qardaşımı intiharı məcbur eləyən Agil Nəzərli təhsilin müdiri Nicat Həsənov. Bax, onun intiharı ilə bağlı gəlmişim. Polislər bizə intihar edir. Xanım, sizə niyə ağzınız burnunuz qandı? Özümü öldürmək istəyirəm, intihar edəcəm. Özünüzü getirirsiniz. Xanım, icazə verin. İşğal olmuş bir dənə rayona gətirib. Bizim icra başçımız özü ermənidir, anası ermənidir. Erməni xislətli bir ailənin üzvün gətirib Laçına. Ermənilər hazır, erməni Laçını işğal edibdir. İndi də mənəviyyətimizi işğal edirlər. Mənliyimizi işğal edib ki, Agil Nəzərli. Hal-hazırda Laçın rayonunun başçısı Agil Nəzərlinin, Agil Nəzərlinin əsarəti altında qalan cəmaatın həqiqətən təftələri burada gördüyünüz kimi xanım. İnsan haqlarından danışmaq heç də mümkün deyil. Saxlanılanlar var mı sizlərdən gələn? Mən hazırda hal-hazırda mərhumu Baxşun Qabinin qardaşı və anası saxlanılır. Nəticəsində, ay xanım. Gördüyünüz kimi vətəndaşların hüququ çoxu çəkilir təftələr. Görürsən Agil Nəzərin əməllərin, baş həkimlərlə birləşib, mən Rusiya qalmayıb, hara qalmayıb, özüm Qarabağ əlliyəm. İkinci qrup qardaşım Qarabağ əllidir, amma Agil Nəzəri deyir ki, tək həkim varam, nə övladını, nə də dadı. Görməyəcəsən Laçın rayonunda, iş görəsi deyilsən, nə dərman alası deyilsən. Agil Nəzəri
mən döyüşmüşəm üçün, böyüm mən bizlərə qap çəkəm, nəyə görə məni bu vəziyyətlərə salıb Aqil Nəzərli? Xeyr ola, Qarabağ qazilərini çoxdur. Nəyə görə bizi, bax Qarabağ qazisini, baxın, gedirik qabır bizi. İtələməyin məni, məni itələməyin, məni itələməyin. Məni itələməyin. Aqil Nəzərli bizə zülüm eləyir. Dünyada polis kaç var sizin? Gelirdim ki bu cemaati polis koysun. Torpaqlarımızı verdiler Ermeniye, indi de burada mı? Görürsen bunu. Böyle haksızları görürsünüz. Bakın, Aqil Nəzərlinin yanında oluram. Terbetmeyin, ona göre ki, başhekimle birleşip... Başhekim kimdi? Ad soyadı. Gülü Hanım. Güllü Badova. Bəli, Güllü Badova'nın kabulunda da oluram ikisində. Bana deyir ki, cens bir kanımdır. Sən ondan nə dərman ala bilərsən, nə bilirsən, mən əmçiyə burada səni dərin qoyacam, əlilləri də bərdə, sən əllərini də dərin qoyacam. Mən özüm də Qarabağ qazisiyəm, xayiş edirəm, tüm dünya səhəm. Mən səhəm, mən Əli Əhmədov, Aqil Nəzərli, Nizət Həsənov, erməni də Aqil Nəzərli, bizi öldürür. Bilmirəm, bizim prezidentin aparatını bu yığın başını harbi tutmaya çalışsın. Bütün qurumlara, bütün kanallara bundan o qədər veribdir ki, dəfələrlə çəkiliş olub, amma çəkilişlər paylanmır. Paylanmır. Xahiş edirəm, görün. Başçının elədiyi işləri. Nədir? Ne iş alabilirim? Bir çok nahak yere. Biz Qarabağda dövüşüp, elin olmuşuz için. Aqil Nəzərli diye şerefsizsiniz. Bize diye şerefsiz. Görün ne kadar sabahsızlar. Hayır Şedirem. Sattırın bir her yere. Cenab-ı Prezident'e şerefsizliği sattırın. Cenab-ı Prezident'e şerefsizliği. Aqil Nəzərli birbaşa dövlete karşı etkiler hamsızlar. Ay yolu kesme, ne burada kesme tamam. Yoldan kes, yoldan kes. Seçin yoldan seçin. Yolu kesin, ne burada kes buradan sen. Bakla. Harap bunları. Bunları harap arsız. Salam, bunları harap arsız. Sen açıklama verin de zahmet olmasa. Bunları hara sarısınız? Bunları hara gönderdiniz? Peygamata gözler. Hara gönderdiniz bunları? Bir de açıklama verirdiniz de zahmet olmasa. Müəllim bir de açıklama verin de zahmet olmasa. Bunları hara gönderdiniz? Evlerine. Evlerine? Gel tane. Ne?